Təməlidir, bəşəriyyətin təməl mahiyyəti. İnsan varlığı başlanğıcı böyük sevinclərdə oradadır, kədərlərdə, elmə malik köməklərdə. Budur sevgi və yaxşılığın ortaq tamamlayıcısı. Budur insanlığın haqq səsi, həyat nəşəsi. Mən aham, dünyanın bətnində yatmış bir insanam. Oyandım həyat əskəri, sevincimi yaşadım. Düşüncələrimi, hisslərimi döydüm, mən də böyüdüm. Atam mühüm mənim təhlükəsizlik hissim oldu. Dualarımda yoruldum. Ömrümə yağış yağsa da elmimlə sülhə, azadlığa göy qursağı toxudu. Bitkin budaqlar evlatlarım oldu. Yarpaqlarımı böyütdüm. Biri ümid verməyən buludlara uçdu, qəmi ağrısı ürəyimi quzdu. Ölümün önündə maneələri qurmaq istədim. Dərdimi məmnuniyyət edib ürəyimə əkdim. O gündən dünyanın şəfəqləri mənə iki gözü ilə baxdı. Gözümdə günəşi yandırdı. Ağlımda evimi işıqlandırdı. Mən evlatlarıma fırtınalardan qorxmamağı öyrətmişdim. Hər ürəkdə bir canavar gizlənir demişdim. Düşümdə intisamı sevmişdim. Mən həqiqəti sevirəm. Həqiqəti deyərsənsə, dəniz də maviliyə qərq olar. Dağlar da yazın gəlməsini bilib sənə qucaq açar. Mən nifrətin kül yatağında yatan ürəkləri sevmirəm. Onların həqiqəti qaranlıq uçan üçün güclüdür. İşıqlı adamlar göz kör etmir. Onlar qəlbin öcüdür. Yaxşı adamlar gecə qaranlıqda da sənə yol göstərən işıqdır. Onlar doğulandan dünyaya yaraşıqdır. Mən həyat saatında ümidin qucağında yaşadım. Güllərin, çiçəklərin açdığı bağlarda həyatın yükünü daşıdım. Ömrün küləklə birgə çayda çapan quşunu uçuşunda sovruldu. Bu illüziya içində yaşanan bir həyat oldu. Həsrətdən vidalaşmağa gedən yolda ömrüm soldu. Mənim həyat saatımın əqrəbləri axsaq olub. Odur ki, ürəyim dərddən toxtaq olub. Mənim dərdimin sirrini göydə ulduz, yerdə dəniz bilir. Mən ulduzların dənizdə yanıb səhər səmasının altında yaşadım. Sudan çıxdım dodaqlarımda, duz daşıdım. Ay işığı üzümə sarılmışdı. Fırtınadır. Ay öz şöləsini üzümə salmışdı. Hər yerdə sığınacaq axtardım, ahlarımın dilini güclü dərinliklərə vardım. Titrək əzaba öyrəndim. Əzaba təslim olmadım, sahildən çəkilən dalğalar kimi tənhalığa çəkildim. Dərd okeanımın dərinliklərinə tək getdim. Suyun axını məni yuyub apardı, bədənimin əzələlərini deyil, ürəyimin bütün kədərlərini soyub qopardı. Oturmuşam Bakıda, ulduzlu səma altında üz ağ dərimi Xəzərin duz və gecə havasının qoxusunu verir. Bədənim Xəzərin bətnindən çıxmış kimi görünür. Mən ortaq və tamamlayıcı sevgiyəm. Ata-anamın əbədi dəstəyində həyatı dərin mənəvi birlik ailəsi bilirəm. Sığınacaq əminamanlıq nümunəsi. Mənim nəzərimdə ailə həyatın öyrənilməsi gücüdür. Vacib mənəvi dəyərləri daşıyır. Ailə ola bilməyən bilməzsən necə yaşayır?